2015 ildə Ermənistanın 3 sərhəd mərzinin Qarqınit, Tavuş və Zəngəzun əhalisi təxminən 40 min nəfər azalıb. Statistika Komitəsinin son hesabatında deyilir ki, həm kəndlər, həm də şəhərlər boşaldılır. Mövsuh gələcəyə inamsızlıq, təhlükəsizlik, sosial problemlər. Sakinlər boş qalan qəsəbələrdə tanışlarının, dostlarının evlərini tərk etmək qərarlarını belə izah edirlər. Moderator az məlumat verir ki, bunu Azadlıq Radiosunun erməni bürosu vurğulayır. Müharibədən sonra çoxları məyus olub gedib deyən sakinlər gündəlik ərzaq qıtlığı var deyirlər. Statistika Komitəsinin xəbərinə görə 2019-cu ilin yayında Qarqınitdə 230 minə yaxın insan yaşayıb. Epidemiya 44 günlük müharibə və ardınca Ermənistan-Azərbaycan sərhəddində baş verən toqquşmalar öz izlərini qoyub. Rayonun əhalisi 13 min nəfər azalıb deyə nəşr davam edir. Böyükçə yerli sakinlər qeyd edir ki, gənclərin əksəriyyəti əsasən İrəvanda yaşayır. Çünki burada Sevanda o qədər iş yeri yoxdur. Bir dənə də olsun dövlət müəssisəsi yoxdur. Rəsmi statistikaya görə Qarqınit Ermənistanın ən kasıb mərzlərindən biridir. Hər 3 nəfər yoxsulluq içində yaşayır. Mərz son dərəcə yoxsulların sayında ən pis göstəriciyə malikdir. Əhalinin təxminən 5% hər gün 1000 dram belə xərcləyə bilmir. İş tapsalar belə rayon sakinləri Ermənistanda ən aşağı maaş alırlar. Vergilərdən sonra orta hesabla 100 min dram, ölkə üzrə isə 200 min dramı keçir. Bu yoxdur, yoxsulluqdur. Rəhbərlik heç nəyə nəzarət etmədiyi vəziyyət getdikcə pisləşir, deyə başqa rayon sakini bildirib Azad Sün belə yazır. Xəbərə görə 2019-cu ildə Zəngəzur əhatə edən Sünik mərzində 140 minə yaxın insan yaşayırdısa, indi əhalinin sayı 120 minə çatmır. Gənclər işdə alınca Qacarana, Qafana, İrəvana köçürlə, kim harda tikiş tutursa orada da yaşayır, deyə yerli sakinlər qeyd edir. Xəbərdə deyilir ki, hakimiyyətin sərhədyanı rayonlara köçmək planları fonunda bu mərzlərin əhalisi azalır. Qarabağdan köçmüş 10 minlərlə erməninin mərzlərdə məskunlaşdırılması planına eyni zamanda icra hakimiyyəti sərhəd yaşayış məntəqələrində ev tikmək planını fəal şəkildə təbliğ edir. Bununla belə Qarqınit və Sünik əhalisinin statistikası sübut edir ki, planlar vətəndaşlarda etimad yaratmır, deyə nəşr bildirir. Atılada ki, Ermənistanda 2018-ci ildən hakimiyyətin başında Nikol Paşinyan dayanır.